Herkese salam. Bugün 9. sinif buraxılış imtahanının 2-ci turu olub. Onun riyaziyyat bölməsinin suallarına baxacağıq. Gəlin başlayaq. Birinci sualda deyir ki, 153 dərəcəli bucaq biri digərindən 17 dərəcə kiçik olan iki bucağa ayrılıb. Bu bucaqlardan kiçiyini tapın. Deməli, iki bucağa ayırmışam. Birinci bucağım onda x-dir. İkinci bucaq bundan 17 dərəcə kiçik deyirsə, ikinci bucaq olur x-17. Bu iki bucaq cəmidə 153-dür. X üstə gəl x, çıxaq 17 bərabərdir 153. Sadələşdirmə aparmışam. 2x 170, yəni 17-ni keçirmişəm bu tərəfə. Buradan x-i 85 dərəcə tapıram. Tapandan sonra, deməli, mənim birinci bucağım 85 dərəcədir. Gəlin, ikinci bucağı tapaq. İkinci bucağı da biz x-17 demişik, o da olur 68 dərəcə. Bizdə şərtdə deyir, kiçiyini tapın, kiçiyi onda 68 dərəcə olur. Deməli, axtarılan bucağın dərəcə ölçüsü 68 dərəcə imiş. Keçəyən ikinci suala. Tərəfi 15 cm olan rombun perimetrini tapmaq lazımdır. Biz bilirik ki, rombun 4 tərəfi də bir-birinə bərabərdir. Tərəfi A olan rombun perimetri 4A olur. Tərəfi 15 isə 4-ü vururam 15-ə cavab edir 60. Üçüncü sual. X böyük bərabərdir 1-dən, kiçik bərabərdir 4 bərabərsinin neçə tam həlli var? Burada təbii ki, X daxildir 1-dən 4-ə qədər 1 və 4 bu intervallara daxildir. Niyə? Çünki bərabərlik işarəsi var. Neçə tam həlli var? 1, 2, 3, 4. 4 dənə tam həlli var. Üçüncü sual bu qədər. Keçəyin, deməli, dördüncü suala. Hipotenuzu 13, kateti 5 olan düzbucaqlı 3 bucağın perimetrini tapın. Deməli, hipotenuzu 13-dürsə, katetin 1-i də 5-dir. Pifagora görə mən ikinci kateti tapa bilərəm. Buradan x bərabərdir. Deməli, kök altında hipotenuzun kvadratı çıxaq bu katetin kvadratı. Yəni, 169 çıxaq 25, 144, ondan da kök 12 çıxır. Deməli, bu üçüncü tərəf və yaxud da ikinci katet 12-dir. Bizdən perimetrini soruşur. Üst tərəfin cəmi 5, 12, 13, cəm 30 eləyir. Dördüncü sual bu qədər. Keçəyən növbəti 5-ci suala. 5-ci sual asantıdır. Yazılıb ki, 5 tam onda 3 ədədi hansı 2 tam ədəd arasında yerləşir? Təbii ki, 5 və 6 arasında. 6-cı sual, n-in hansı ən böyük? Deməli, qiymətində 23 böl n kəsri düzgün olmayandır. Biz bilirik ki, məxrəci sürətinə bərabər və ya ondan kiçik olan kəsirlər düzgün olmayandır. Deməli, n-in ən böyük qiyməti 23-də 23 olmalıdır ki, bu düzgün olmayan olsun, cavab 23. Ona görə n bərabərdir 23-ə. 7-ci sualda çevrələrin uzunluqlarının nisbəti, deməli, C1-in C2-yə 4 olarsa, radiusların nisbətini soruşur bizdən. R1-in R2-yə. Biz bilirik ki, C bərabərdir 2 pi-r-dir və bu C R-lə burada düz mütənasibdir. Ona görə C-lərin nisbəti ilə R-lərin nisbəti bərabərdir. Ona görə də 4-dür cavab. Deməli, 7-ci sual bu qədər. Keçəyən növbəti 8-ci suala. 8-ci sualda bizdə belə bir tənlik verib, 54 bölək x plus 5 bərabərdə 6 tənliyini həll eləmək lazımdır. Mən bu x plus 5-i 6-ya vurmuşam. Cavab edir, deməli, 54 bərabərdə 6x plus 30. Buradan 6x bərabərdə 24, x bərabərdə 4-ə. Deməli, axtarılan tənliyin kökü 4-dür. X bərabərdə 4-ə. 8-ci sual bu qədər. Keçəyən növbəti, deməli, 9-cu suala. 9-cu sualda belə bir ifadə verilib, deyir ki, A plus B bərabərdə 4 tamanda 5 olarsa, 4A plus 4B-ni tapın. Mən 4A plus 4B-dən 4-ə ortaq vuruq çıxartmışam. Olur 4 vuraq A plus B, A plus B-nin qiyməti 4 tamanda 5-dir. 4-ü vururam 4 tamanda 5-ə, cavab edir 18. Deməli, 10-cu sual, həndəsiz silsilənin ilk 3 həddi 5, 10, 20 olarsa, onun 4-cü həddini tapın. Deməli, B1 5-dir, B2 10-dur. B3 20-dir. Mən buradan Q-nü tapa bilərəm asanlıqla. Q B2 böl B1-dir. O da 2-yə bərabərdir. Yəni, 10-u bölürəm 5-ə. B4-ü soruşur məndən. B4 bərabərdir B3 Q-dür. B3 vurulsun Q. O da bərabərdir 20 vuraq 2. Cavab edir 40. Deməli, axtarılan 4-cü həd 40-dir. Keçəyən 11-ci suala. 11-ci sualda 3 vuraq X plus 2 bərabərdir 6 tənliyini həll edim. Buradan 3 X plus 6 bərabərdir 6-ya. 3-ü vurub açmışam. Burada təbii 3-ü 6-ya bölüb də, yəni x plus 2 bərabərdir 2, oradan x 0 tapmaq olardı. Mən belə yazmışam, olar, yəni o üsulundan da həll eləmək olar. Buradan 3x 0-dır, x də 0-a bərabərdir. Axtarılan kök 0-dır, yəni. Sonra 12, n bərabərdir 2 vur 7 vur 13 şəkilində verilən, deməli, n-in natural bölənlərinin 5 mislini tapın. Biz bilirik ki, natural bölənlər bunların qüvvətinin üzərinə bir gəlməklə, bir-birinə hasilənlə tapılır. 2-nin burada hamısı sadədətdir, 2-nin də üst qüvvəti 1-dir, 7-nin də 13-ündə.
Ona görə bunu natural bölənlərini tapmaq üçün bu qüvvətlərin üzərinə 1 əlavə eləməliyəm. Sonra da onların hasilini tapmalıyam. 1 üstə gələk 1, 1 üstə gəl 1, 1 üstə gəl 1. Cavab, deməli 3 dənə 2, cavab 8. Əgər bizdən tam bölənlərinin sayını desəydi, bunun qabağında 1, 2 də yazardı. Amma bizdən natural deyil. Ona görə 2-ni yazmırıq orada. Cavab 8-dir, natural bölənlərinin sayı. Onun da 5 misli deyir şərtdə. 8-i vururam 5-ə, cavab eləyir 40. 12-ci sual bu qədər. Keçən il növbəti 13-cü sualla. 13-cü sualda 25-də 17 kəsrini faizlə göstərin. Vururam 100-ə, 25-lə 100 ixtisar düşür. Bu da qalır 4, 4-də 17-yə vururam, cavab edir 68%. 14-cü sual 10-20 intervalında 3-ə qalıqsız bölünən neçə ədəd var? Cavab 12, 15, 18. Deməli, 3 dənə ədəd var. Sonra 15-ci sual. 15-ci sualda açıq B-nin mötərizə kvadratını çox ədli şəkildə yaz. Birincinin kvadratı, birinci ilə ikincinin hasilinin iki misli, arada təbii çıxma ilə üstə gələk ikincinin kvadratı. Bu da bunun çox ədli şəkildə yazılışı. 16-cı sual 3x-15 kiçikdir bərabərdir 0 bərabərsini həll edin. Buradan 3x kiçikdir 15-dən, 15-i keçirəm sağ tərəfə. X də kiçikdir bərabərdir 5-dən. Həll mənfi sonsuzluqdan 5-ə qədər 5 daxildir. Niyə? Çünki bərabərlik işarəsi var. 16-cı sual bu qədər. Keçəyim növbəti, deməli 17-ci suala. 17-ci sualda kök altında 16 A üstü 8, B üstü 6, B kiçik 0 olarsa vurğu, deməli bu kök altından çıxartmaq lazımdır. Deməli burada 16-dan kök 4 çıxır, buradan A üstü 4, B üstü 3 çıxır. Amma B 0-dan kiçikdir və 6 bunun qüvvəti tək dərəcə olduğuna görə bunun qabağına bir dənə mənfi keçir. Bu həmçinin modulla açılmalıdır. İndi cüt dərəcədən olduğuna görə bu da, bu da. Mən indi modulla yazmamışam. Modulla açılır, amma bunun 8-in qüvvəti 4-cü dərəcə, yəni cüt dərəcədəndir, onun önəmi yoxdur. Amma 6-nın bu, deməli, yarısı 3-dür, o da tək dərəcədəndir. Ona görə qabağa bir mənfi gəlir bu B 0-dan kiçik olduğuna görə. Əgər bu da məsələn 8 olsaydı, elə cavab 4A üstü 4, B üstü 4 olacaqdı. Çünki niyə cüt dərəcədəndir? Amma 6 ilə açanda tək dərəcə yaranır. Ona görə qabağa bir mənfi gəlməlidir. Deməli, növbəti 18-ci sual. B-nin hansı qiymətində B, 5B nöqtəsi Y bərabərdir, kök altında X plus 1 funksiyasına aiddir. Burada B, Y-in qiymətidir, 5-də X-in. Yazmışam yerinə. B bərabərdir, kök altında 5 üstə gəl 11, B bərabərdir, kök altında 16, da bərabərdir 4-də. Deməli, B bərabərdir, 4 qiymətində bu nöqtə funksiyaya aiddir və ya üzərindədir. Deməli, 18-ci sual bu qədər. Keçən növbəti 19-cu suala. 19-cu sual, Y kvadrat çıxaq 5, bölə Y çıx kök altı 5-i sadələşdirmək lazımdır. Bunu müxtəsərlən açıram. Bu Y çıx kök altı 5, Y üstə gəl kök altı 5, bu da Y çıx kök altı 5, buna dəymirəm. Olduğu kimi qalır. Bundan bu ixtisar düşər, cavab qalar Y plus kök altında 5. 19-cu sual bu qədər. Keçəyin növbəti 20-ci suala. A1 bərabərdir mənfi 5, D bərabərdir mənfi 3 olarsa, mənfi 38-ə bərabər olan həddin nömrəsini tapın. Təbii ədədi silsilədir. Buradan n bərabərdir. An minus A1 böl D üstə gəl 1-dir. Qiymətləri yazmışam yerinə. 38, mənfi 38 üstə gələk 5. Niyə? Çünki bu da mənfi, bu da mənfi üstə gəlmə olur. Bölək mənfi 3 üstə gəl 1. Bu deməli 11 eləyər. Üstünə 1 gələrəm. Cavab 12. Deməli 12-ci həddir. Mənfi 38-ə bərabər olan hədd. Keçəyin 21-ci suala. 21-ci sualda yalnız tək ədədlər olan, deməli çoxluğu göstərin. Burada 22 var, 44 var, A olmaz. B-də 18 var, olmaz. C-də 16 var, olmaz. D-də 22 var, olmaz. Ona görə cavab qalır Y. 7, 13, 35, 121. 21-ci sual bu qədər. Keçəyin növbəti 22-ci suala. 22-ci sualda X kvadrat çıxaq 3XY üstə gəl Y kvadrat bərabərdir mənfi 19 olar və X çıxaq Y bərabərdir 1 olarsa XY hasilini tapın. Bu mənfi 3 xy-i mən parçalamışam. Yazmışam x kvadrat çıxaq 2 xy, üstə gəl y kvadrat çıx xy. Və bu 3 xy-i parçalamışam. 2 xy bir də xy. Bunu sadələşdirəcəm, yenə bu anlar. Buradan bu, buradan bura qədər verir mənə x çıxaq y-in mötərizə kvadratı. Çıxaq bu xy bərabərdir mənfi 19-a. Buradan xy bərabərdir x çıxaq y-in mötərizə kvadratı. Bu çıxmadı burada. Üstə gələk 19. Qiymətlər x çıx y şərtdə 1-dir. Ona görə 1 üstə gəl 19, cavab eləyir 20. Deməli, 22-ci sual bu qədər. Keçəyin növbəti 23-cü suala. 23-cü sualda A plus 1 bölək A bərabərdir 7 olarsa, A minus 1 böl A-nın mötərizə kvadratını tapın. Mən bunu yüksətmişəm kvadrata.
Hər iki tərəfin sağı sollu. Bu olur birincinin kvadratı. Birinci ilə ikincinin hasilinin iki misli ilə 2 eləyir cavab. Bununla bu A-lar ixtisar düşür çünki. Üstə gələk bunun kvadratı 1 bölü A kvadrat. 7-nin kvadratı da 49. Buradan A kvadrat üstə gələk 1 bölü A kvadrat 47-dir. Daha sonra bunu açmışam. Burada birincinin kvadratı, sonra bu ikincinin kvadratını yazmışam. Bununla bunun hasilinin iki mislini sona saxlamışam. A kvadrat üstə gəlir 1 bölü A kvadrat. Bunu belə yazmağımda məqsəd, çünki məndə, bax, bunun qiyməti var məndə. Onu belə yazmağım məqsədim odur. Çıxaq 2. Bunun qiyməti var. 47 çıx 2. Cavab edir 45. 23-cü sual bu qədər. Keçək 24-cü suala. X vektoru var m plus n-dir, y-də m minus n-dir. 3-də 1 x çıx y-i mn-lə ifadə eləmək lazımdır. Qiymətləri yazırıq yerinə. Mənfi 3-də 1 x-in yerinə yazıram m plus n, y-in yerinə yazıram m çıx n. Sadələşdirirəm, alınır mənfi 3-də 4 m, üstə gələk 3-də 2 n. Deməli, 24-cü sual bu qədər. Keçəyin növbəti 25-ci suala. 25-ci sualda bizə ABC 3 bucağı verilib. Və bizdən YMF verilib bir dənə. Bura 70 dərəcədir. Bizdən bucaq A, B, S-ni soruşur. Bax, bu bucağı bizdən soruşur ki, bura neçə dərəcədir. Deməli, amma burada belə bir şey var ki, bu A, Y ilə A, M bir-birinə bərabərdir. M, S ilə də F, S bir-birlərinə bərabərdilər. Aha. Deməli, onda bu burada yaranan bu A, Y, M ilə F, M, S bir bərabər yanlı üç bucaqlardır. Onda bərabər yanlı üç bucaqdır. Oturacağa bitişik bucaqlar bərabərdir. Mən onda bu bucaqların hər birinə beta demişəm. Bununla buna. Çünki bərabərdir. Eyni qayda ilə bu M, F, S-də də doğrudur. Mən də onda bu oturacağa bitişik bucaqlar bərabərdir. Bunun hər ikisində də alfa demişəm. Onda beta üstə gələk 70, üstə gələk alfa 180-dir. Niyə? Çünki bu bütövlükdə açıq bucaq verir. Buradan tapıram ki, alfa üstə gəlir, beta 110-dur. Daha sonra bucaq A, bucaq A. Onda bu ikisi beta-dırsa, bunu tapmaq üçün 180-dən bu 2 betanı çıxaram. Eyni qayda ilə ona görə olur, bucaq A 180 çıxı 2 beta. Eyni qayda ilə də bunu tapmaq üçün 180-dən bu 2 alfanı çıxsam, yəni bu 2 bucağın cəmini, S-ni taparam. Onda bucaq S də bərabər olur, 180 çıxaq 2 alfaya. Daha sonra yazıram. Deməli, mən burada bu B təpəsində də qamma demişəm. Aha, 180 çıxaq 2 beta, yəni bax bu bucaq. Üstə gələk, 180 çıxaq 2 alfa, yəni bax S təpəsindəki bucaq. Üstə gələk qamma. B təpəsindəki bucaq. Bərabərdir 180-ə. Niyə? Çünki 3 bucağın, bucaqlarının cəmi 180 dərəcədir. Sadələşdirmə aparmışam. 180, 180, 360. Buradan 2 beta, 2 alfadan 2-ni çıxartmışam. Olub alfa üstə gəlir, beta üstə gəlir. Qamma olduğu kimi qalıb. Bərabərdir 180-ə. 360 çıxaq, 2 vuraq. Alfa üstə gəlir, beta 110-dur. 2-ni 110-a vurmuşam, alınıb 220. Üstə gələk qamma, bərabərdir 180-ə. 140 üstə gəlir, qamma 180, qamma bərabərdir 40. Deməli, məndən elə buranı soruşurdu. Onu da tapdım ki, 40 dərəcədir. Sonra 26-cı sual, 7-də 2, 14-də 4, 56-də 17, 21-də 6, 35-də 10 və 17-də 3 kəsilərdə neçəsi bərabərdir? 7-də 2, 14-də 4, ixtisar düşür, olur 7-də 2. 56-də 17, ixtisar düşmür olduğu kimi qalır, bundan işim yoxdur. 21-də 6, ixtisar düşür, qalır 7-də 2. 35-də 10, alınır 7-də 2. 17-də 3 ilə də işim yoxdur. Ona görə 4-ü bərabərdir. 7-də 2, 14-də 4, 21-də 6, 35-də 10. Deməli, bu kəsirlər bərabərdir. Neçəsi bərabərdir? Cavab 4-ü bir-birinə bərabərdir. 26-cı sual bu qədər. Keçəyin növbəti. Deməli, 27-ci suala. Dairənin sahəsi 81 pi santimetr kvadratdır. Onun radiusunu tapın. Dairənin sahəsi biz bilirik ki, S bərabərdir pi r kvadratdır. Buradan sahə var 81 pi bərabərdir pi r kvadrat. Pi-lər ixtisar düşər. R kvadrat 81, R-də 9. 27-ci sual bu qədər. Keçəyin 28-ci suala. 28-ci sualda bu bucaq var, bizdə bura 40 dərəcədir, burada 70 dərəcədir. Bizdən alfa çıxaq betanı soruşur. Bu alfa buradır, beta buradır. Mən burada yaranan bucağa da qamma demişəm. Daha sonra yazıram. Deməli, onda bu 40 üstə gəl alfa, üstə gəl qamma da. Çünki 3 bucaq da axı bu. Bu da 180-dir, eyni qayda ilə qamma, beta 70-in cəmi də 180-dir. Onun deməli, bu ikisinin cəmi 180-dirsə bunlar bir-birinə bərabərdir. Onda yaza bilərəm, alfa üstə gəl 40 üstə gəl qamma bərabərdir, beta üstə gəl 70 üstə gəl qamma. Burada qammalar ixtisar düşər, alfa çıx beta bərabərdir 70 çıx 40-a, yəni betanı bu yana, 40-ı da bu yana getirmişəm. Onda alfa çıx beta bərabərdir 30 dərəcəyə. 28-ci sual bu qədər. Keçəyin 29-cu suala. 29-cu sualda A, O, B üstə gələk C, O, D 190 dərəcə olarsa, C, O, A ilə
B, O, D'nin cəmini soruşur bizdən. Bununla ümumi çevrə 360 deyil. Burayla buranın cəmi 190-dırsa, mən onda burayla buranı tapmaq üçün 360-dan bu ikisini çıxsa, bundan bunu çıxsam, elə burayla buranı taparam. Deməli, bax, burayla bura var məndə. Mən bununla bunu tapmaq üçün cəmini təbii ki. Deməli, 360-dan bu ikisini cəmini çıxsam, bu ikisini cəmini verər mənə. Ona görə də COA üstəgəl BOD bərabərdir. 360 çıxarıq 190 cavab eləyir 170. 29-cu sual bu qədər. 30-cu sualda deyir ki, kök altında 8-in kvadratı üstəgəl 6-nın kvadratını sadələşdirək. Bu 64 üstəgəl 36 bərabərdir. 100, ondan da kök çıxır 10. Bu qədər. Diqqətinizə görə sağ olun. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Zəhmət olmasa paylaşın ki, daha çox insana, daha çox abituriyentə, 9-cu siniflərə, daha çox insana xeyrimiz dəysin. Sağ olun. Teşekkürler.